Işıklar söndü. Çıxdıq bloka ki görə ışıq yanır, yanmır. Qonşulardan soruşaq, gördük tüstü gəlir. Mən şəxsən qışqıra-qışqıra qalmışdım, evin içində girə bilmirdim. Bakıda çox mərtəbəli yaşayış binasında yanğın olub. Hadisə paytaxtın Yasamal rayonu Şəffaət Mehdiyev küçəsində yerləşən Mirvari Park yaşayış kompleksində qeydə alınıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilasetmə Xidmətinin qüvvələri cəlb olunub. Yanğın yeni çox mərtəbəli binanın şaxtasında baş verir və yanğına səbəbin elektrik xətlərində baş verən nasazlığın olduğu bildirilir. Hazırda yanğın söndürülüb, lokallaşdırılıb və binada olan sakinlərin təxliyəsi həyata keçirilir. Sakinlərin təxliyəsi gecə saatlarına qədər davam etdi. Ümumilikdə təxminən 70 nəfər binadan çıxarıldı ki, onlardan 22-si uşaq idi. Mən düşəndə gördüm ki, sağ olsun nəzarətçilər, qantər içində qalxırlar hamıya kömək eləməyə. Sadəcə tüstü görünürdü, başqa heç nə. Mən aşağıda idim, uşaqlarım evdə qalmışdı. Yuxarı qalxa bilmirdim. Evdə də onlara demişdim ki, qapını açıb pajarını pləkanla aşağı düşsünlər. Onlar da qapını açdılar, tüstü girdi içəri, daha çıxa bilmədilər. Çıxa bilmədilər, getdilər balkona, balkonda deyim. Ancaq telefonla əlaqə saxlayırdım. Onlar da ki, sonra o yanğın söndürənlər binanın arka tərəfindən pləkanla xilas elədilər. İçəridə qalan varsa vəziyyəti yaxşıdır deyə qapını bağlayıb içəridə oturub çıxmaq istəmədi. Hadisə zamanı tüstüdən zəhərlənənlər və halı pis olanlara əraziyə gələn təcili tibbi yardım əməkdaşları tərəfindən ilkin yardım olundu. Vəziyyəti nisbətən ağır olanlar isə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə aparıldı. Anam olub mənzildə, bir də iki uşaq olub, bacımın iki uşağı olub mənzildə. Anamda zəhərlənmə oldu, boğulmalar oldu. Onu da yardım, təcili yardımı davlinsini şeylər düzəldilər, şükür, yaxşıdırlar. Biz 4 nəfərə yardım eləmişik yüngül. Bəli, aparıblar bizimkilər. Neçə nəfər var? Bilmirik, valla. 3 skor təcil yardımdan aparıblar. Gedib, bəli, bəli. Hər şey normaldır. Onlarda ciddi olan var? Yətəri yox, belə normal idi. Biraz stres, əsəb, biraz boğulma. Onlara da yardım eləmiş. Xanım, necədir vəziyyət vətəndaşın? Ortadır. Ortadır. Normaldır. Ciddi bir şey yoxdur? Yox, ciddi bir şey yoxdur. İlkin yardım göstərirsiniz? Bəli, bəli. Necədir vəziyyətləri? Stabildir, yaxşıdır. Zəhərlənmə yoxdur, hələ nevrotik reaksiyadır. Elə. Bəs o apardılar müvafiq xəstəxanalara, onlar necə idi? Toksikologiya. Onlar tüstüdən biraz zəhərləniblər, onları aparıblar uşaqla böyük. Onların vəziyyəti barədə məlumatınız var mı? Yox, yoxdur hələ. Maşın gedib qayıtmayıb hələ. Bina sakinləri hadisənin baş verməsində yaşayış kompleksinin rəhbərliyini günahkar bilirlər. Vətəndaşlar hesab edirlər ki, tikinti zamanı yol verilən nöqsanlar gətirib belə vəziyyətə çıxarıb. Işıqlar söndü. Mən 4-dən çıxdım, gördüm ki, yanır. Yəni tüstü yox, ha, tüstü də var. Əməlli başlı alovdur. Sonra uşaqları götürdüm qucağıma, alovun altına qaçdım. Sistemi düzgün qurmayıblar da. Nə kabelləri, kabellərdir. Nə açırsan bir dənə pauçindir, əməlli başlı orada pauçindir. Kabellərin şaxtası yoxdur. Bax, kabellərin şaxtası yanıb. İyi düz üzü yuxarı. Sonra bir ay burada daha yaşayış olmayacaq. Bax, başqa nə edəcəklər? Işıqlar artıq. Ha, canın basdığını həmsə eləmək üçün və bu oda camaat əziyyət çəkəcək. Ya bunlar hamısı arası yerləşdirməlidir, ya da ki, bilmirəm. Yanğının dəqiq baş vermə səbəbi aparılan araşdırmalardan sonra məlum olacaq.